Koronavirus pandemiyasına göre tətbiq olunan müəyyən məhdudiyyətlər səbəbiylə Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar geniş tərkibli tədbirlər keçirmək olmasa da, Azərbaycan diasporu dünyanın 41 ölkəsində onlayn və karantin qaydalarına uyğun formada faciə qurbanlarının xatirəsini yad etmək üçün konfranslar təşkil edəcək. Bunu Realın Türkiyə bürosuna diasporla iş üzrə Dövlət Komitəsi sədrinin birinci müavini Vali Hacıyev bildirib. Mümkün olan yerlərdə mətbuata çıxışlar veriləcəkdir, televiziyalara çıxışlar veriləcəkdir. Çünki əsas niyyətimiz dünya ictimaiyyətini Xocalının 29-cu il dönümünə əlaqədar bilgilənməkdir. Bir də ki, bu dəfə bu il baş verəcək prosesə, yəni keçiriləcək tədbirlərin önəmi daha da böyükdür. Çünki böyük bir zəfərdən sonra Azərbaycan ordusunun, Müzəffər Ali Başkomandanın rəhbərliyi altında keçirilən böyük vətən müharibəsində qələbəmizdən sonra sözsüz ki, dünyada bir çox ölkələrin də Azərbaycan məsələlərinə, bizim həqiqətlərə yanaşımı da fərqli formadadır və bu dəfə də Xocalı soyqırımının da, istərsə də Ermənistan, Qarabağda baş verən hadisələrlə əlaqədar olan bütün tədbirlər də Azərbaycan diaspora çox fərqli yanaşır. Bilirsiniz, elə buna qədər, yəqin ki, bundan sonra da olacaq, Amerikanın 5 ştatında artıq yenə də soyqırım qərarı qəbul olunmuşdu ştatlar tərəfindən və bu proses davam edəcəkdir. Bilirsiniz, bugün Azərbaycan artıq dünyaya güclü, bölgədə çox güclü bir dövlət kimi tanındı. Öz gücünü göstərmiş oldu. Ona görə də bizim tələblərimiz, bizim dünyadan istəklərimiz, əvvəllər əgər bizə cifli standartlarla, yəni ikili standartlarla yaxınlaşırlarsa, amma bu gücdən sonra, bu qüdrətli qələbədən sonra, bu müzəffər zəfərimizdən sonra sözsüz ki, Azərbaycan həqiqətlərindən də yanaşmalar və Azərbaycan həqiqətlərinin də o ictimaiyyət tərəfindən qəbul olunmasına fərqli olacaqdır. Bugün müzəffər bir Azərbaycan xalqının, müzəffər bir Azərbaycan diasporası var. O yüzden de bizim sesimiz de, ben elə bilirəm ki, digər illərdən fərqli olaraq bu il daha əzəmətli çıxacaqdır, daha qüvvətli çıxacaqdır.